kim var kim yox efirdədi. Mehman Əhvədli, Oktay Kamil. Səbrəmiz demək olar çox dağıldı da, çox az qaldı. Hara gedək? Yəni necə bir nəqədi yə? -nə -nə. İki tanınmış meyxana ustadı gəlib. evler ailesinin kapısını döydü. Ve hamınıza hoş geldiniz deyirəm. Eşitmiş ev yasın, bir oğul da var da evlenmeyi istemiyor. Sen büyüyende kim olacak? Halis. Şükürtün de dilim var, şükürtün de ne var. Ne sana var, zaman uçak. Lala hanım, ay ev yiyesi belli şey. oldu süzün ünvana geldi. Lala hanım sana teklif eyledi. Koşuldu Oktay da mehmana geldi. Salam, hoş gördük. Əziz dəyərli tamaşaçılar. Çərçəmbə axşamı 19.30 kim var, kim yox? Efrirdədir. Bu həftəki qonaqlarım, çox dəyərli insanlar. Bəli, düz eşittiniz, qonaqlarım. Çünki bu gün qonağım bir yox 2 nəfərdir. Ee, bir qonağım dəfələrlə yol yoldaşım olub, ikinci qonağım isə ilk dəfədir ki mənimlə yol yoldaşı olacaq. Nələr baş verdiyindən heç xəbəri yoxdur. Birazdan siz də görəcəksiz, qonağımı da görəcəksiniz. Hər kəsi bir daha salamlayıram. Gözünüz bizdə olsun. Vura çox maraqlıdır. Qonaqlarım kimdir? Birazdan. Məni görsdürlər, çay içirlər. Nətlə çayxor olur onlar. Mehman Əhmədli, necəsən? Xoş gəlmisən. Çox sağ ol, Alixan. Var olun. Siz sizi xoşlayırıq. Və mənimlə yol yoldaşı ilk dəfə olan dəyərli insan Oktay Çamil hoş gördü. Necəsiz? Sağ, siz necəsiz? Sağ olun, yaxşı ol. Salamun aleykum. Allah sizi varlıq. Bəki yerinizi dəyişəy, mehman. Gəl bura niyə bura çünki hər ikinizdən <laughs> müsahibəmi ala bilim. Hə, bu sənin çayın. Bir stəkan çay da mənə. <laughs> hər kəs bilir ki, veriliş ailə verilişidir. 19.30 hamı işdən gəlib və bizi izləyir. Dincəlir, nüshədir, çay içir, yeməyir. Sizin işinizdir. Eee tanımadığımız evə gedirik. Mehman artıq bilir. Tanımadığınız bir evde oturmuşsunuz mu? Olur elbette yakın ki olur. Tanımadığımız evde böyle toyların özüne gelir, görsüz bizi karşılayınlar. Öyle bizim tanımadığımız ev olur. Tabii ki hamsi milletimizdi. Ama yani hemşe gelip geldiğimiz ev değil diye tanımadığımız. Bir de tanımadığımız evler biz Belə güyəmişi, qapını göy və sarı şüyünlə, quru şüyəy var, quru şüyəy var. O vaxtlar belə bir şeydir. Belə bir xatirələr var. Aha. Hansı tərəfdə yaşayıb boya başa çatmışsınız? Şəhidə Əzəmlik prospektində. Elə burda, buralıqda. Nə yaxşı, nə gözəl, nə gözəl. Hə, Meman, necəsən? Boyaq gərəndə gördüm ki, biraz nəsə dəyişirsiz. Siz hə məxanada dəyişirsiz. Deyəsən bu həyatda da nəyisə bölüşə bilmirsiz. Niyə dəyişirdiz? Yox, bizim Oktuayla bağlı bir iki layihəmiz var. Qavaqda ona bir-ikidən hazırlıqla getməliydi. Bir-ikini görüşürük, davada məşq eləyirik, yəni. Nə, nə, nə. Bir ə, efir layihəmiz var. Də, yəni şey bir də ki, ikimizə istəyib qəşəng bir materiallarımız var və ikimiz və biraz ətrafımız ona görə əsilə gətirmək lazımdır. Əsilə gətirmə ikimizin boynuna qalib, amma görə məşq edirdik. Onda sizə gəldir çıxdı üstünə. Oktay Kamil. <laughs> ə ilk olaraq təxəllüs götürmüşdünüz. Ondan da sonra övladınız dünyaya gəldi, adını da qoydunuz Kamil. O <laughs> Kamil necə, ə meyxanəyə meyllidirmi? Əvvəllə onu qeyd eləyinim, bu çəkəli sözümü gətirməmişəm. Mən məhman müştərim mənə verir <laughs> bu. He, mə məmədi. Çarım yox əslən mexanınə baxır, nə xoşi gəlir o tamam ayrı düzgün cinəşir o yəni oxuyur. Bu sənə riyaziyyatı çox oxuyur. Elmə bil. Elmə öyrəndikdə polişormalistdir. Amma mən bir şey qeyd edim ki, əziz tamaşaçılar. Meyxan, meyxanan özünə də mən şəxsən çox sevirəm. Ə, bilir mənim dəyərli dostlarım, mən ona da bir elim kimi baxıram. Meixana demək hər bir insana məxsus olan bir şey deyil və onu hər kəs öyrənə bilməz. Ha istirəmə ay Oktay bey meixana deyim alınmır deyə. Sizə qatan düzdürsünüz ki bu elmi bir şeydir çünki o qədər ıı, insanlar olur mütəfəkkirlər olur ki, hətta tələbələr olur ki meixana onların elmi işi olur. Ki hansı ki o ilə doktorluq objection edərdilər, edədilər və bunu da əldə eliblər. Yəni məxana bizim faklourmuş olaraq zəngin bir poetik bir şair növbədi. Samira ilə necə daranasınız? Jester kəsildi birdən-birdən. Amma çox yaraşırdı. Yəni e, mən indi başqa ümumiyyətlə mövzulara toxunmuram. Bilirəm ki, hər bir jurnalist reytinqə işləyir, amma mənim ümumiyyətlə reytinq oldu, olmadı. Sərf sənətlə bağlıdı suallarım və e, meyxana sənətinə də çox böyük hörmətim var, sevgim var, sevgim var. E, Əbəllər tez-tez görünürdüz. Bəlkə deyim Samirəni başqa kiməsə bir reytinqli xanımə dəyişəsən. Öldürecek beni eşitse. Müsamire <laughs> ne yeni düetlerimiz var inşallah fikirden. Yani aranjmanda da benim bir şey. Sağ olsun Ferit kardeşimiz. Onun sayesinde bir işimiz var onu göreceğim. Bir yakın vaxt aşırı iki tane de senaryolarımız var. Kişi hikayelerimiz var. Yani özüm yazmışam onları da. Allah'ın izniyle çalışacağım onları da her şeyi getirerek bir yeni düet e, ortağımız olabilir olsun. Ya da bir teklifimiz var. Görek kabul olunsa bir yeni mahkeme. Teklif artık verilip. Çatı bu adam. Yok, herhalde verilmiyor ama fikrimiz var ki verilsin. Güreğinde ne olur? Kime? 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 Öyle kalın için. Mersiz şahsen. Mersiz. vermem. ben ona. Tehli fəniyə menəli gəlir ıı, çox yaraşar. Ona da yaraşar. Təbii ki o ifaçıdır, ifaçıdir. Amma Röyhan Şərq ölkəsindən gəlir ki. Röyha, eşitsən də, yəni Röyhan da ümumiyyətlə son vaxtlar belə tərzdə ifaları var. O izdə ona yaraşır, səs təmbrində ona uyğundur, çox gözəl alınır. İnşallah xeyirli uğurlu olar və alınar. Şərbənicə mahnı yazmışıq onu öz oxuyub. Bir tüye şimdi istiyari göre alınar alınar. Alınmaz yine yani de normaldir. Alınma Samire'ye kaydarsın. Yok Samire e <laughs> işte, Samire'nin öz yerinde. Sadece olarak onunla bir ayrı bir şekilde bir, bir e, mevzu var. Yine kabul etse de sağ olsun. Elemese de sağ olsun. Rüya bizim rüyamızdı. Samire de üreğimizdi. Ee, ok e, Oktay Bey sizin e, mülliminiz kim olub? Mehmet Bu, bana, mehtuluk, ben. Yaş farkınız sizin. Yani siz ondan Yaxşı. Balacadır. Oy. Kimsiz belə qoca. Kim saçınızı ağardıb sizi? Ömür həyatdır. Ömür həyatdır. Axı sərt olur, qara dolur. Məsələn mehmanın, çölə vəsiyə eşən xəzər, bizim dostumuz Səlamir. Bu mehmanım belə idi. Yəni onun göstəricisidir ki, burada böyülü boyla yaşlan deyil. Artıq 90 3-cü 1992-ci ilə təşərrüf elib bir görüşümüz məmnun. 97-ci ildən də mükəmməli bu günə qədər həm dostluq, yenilik, həm sənətlər çalışırıq. Oktay düzdür, artıq 32 ildə 33 ildə Oktayla bir yerdə münasibətimiz var, ünsiyyətimiz var. Ona Kamil təxəllüsünü də mən vermişəm ona görə ki, Kamil sözü ağıllı deməkdir, yəni ki, məlum məsələdir. Oktay da həqiqətən sənətində o öz dilişi ilə ıı, yəni seçilirdi bir e, neçə insanların içində tələbələrimizin içində deyəndə, dostlarımızın içində və indi də ustadların içində də oqda mexana deyəndə oqda öz dilişi ilə öz tərzi ilə seçir, yəni bu söz oqdaydı. Mən yani, bir iki sözdən orada bir də ağızdan azad ağızda çüb deyib gülürlər uşaqlarda ki, bu nokta deyib maraqlı bir şeylər deyir. Ona qədər onun tamil tə, təxəllüsü oqda oradan qaldı. Bu gün övladındadır, kamildir, orijinalsın o yəni qara bizim qardaşımızın balasıdır. Qolon növləncə də ki çalışırıq biz bin neçə nəfər qaldıq da ki necə həmkarlarımızı itirdik. Görkəm də bizim demək olar ki bizim o ə, çevrəmizdən çox az adam qaldı. Necəsi dünyasını dəyişdi, necəsi sənətdən uzaqlaşdı. Nöçəsində şəngətli, indi axşam başqa səhliyə getdi. Nə mənim aydın dünyasını dəyişdi, bu qar dünyasını dəyişdi. Məsələn, ondan başqa eltinəvət dünyasını dəyişdi. İndir, biri başqa indi hal-hazırda başqa həyat tərzi sürür, biri beləyir. Baxsan biri hal-hazır həbs həyatı yaşayır. Məsələn, baxsan ki, o qədər qıdaq... sevirəmiz demək olar çox Dağıldı da çox az qaldı köhnələrdən. Təzələr də əslində köhnələrə baxırlar, nəsə götürməsizlərə, bir dayaq kimi, bir ustad kimi. Biz də çox az qalmıbız. Kim qaldı ki? Ağamircə qalıb, Vüqar qalıb, Əbilov. Biran Qoblov qarda əslində biraz uzaqdır. Köhnələri sayıramdı. Yəni Oqta Oqtağı qalıb, mən qalmışam. Qalan mə ağlıma giran o köhnələrdən. İndi Namiq Kərim Allah şəfa versin, düzdür, indi fəaliyyətdə deyil də, deyildir. yəni sənətlə məşğul olmur, amma ki, haqqı ömrü boyu meyxana sənətinin üzərində var. İndi köhnə meyxana adlananlardan birkisində o aytdı meyxaniyə başqa ad dedilər. Ona görə artıq bizim yəni bir yerdə əməkdaşlıq edə bilirik, amma belə hörmətimiz ayrı. Yəni çox az qaldıq. O azlarda da çoxumuzla çalışmaqlıq, biz görüşə necə eləyək şey ki, sənətdə getməsinə. Çünki gənclər qalla göylər ozu başlanlıqdı, yəni belə buna idarə etdim ki, gənclər birəs pula meyllidilər. Pula qaçırlar. Yəni sənətdən çox, bəli, reytinq, pul, qazanc buna qaçırlar. Təəssüflər olsun, amma çox istedadlıdılar. İnsana təsir edən odur ki, çox istedadlıdılar, amma sənətdən çox pula meyllidilər. İndi kimsən, bir, bir dənə aycan alacağam deyib öyrənə kimdir ki, sözüm mən harada çıxmam, səvrə çıxmam. Bir dənə hansı sosial şəbəkəyə çıxım, bir dənə kimdən oxuyum, bir dənə neyin, bir dənə mən pul qazanım birdən kimnəcə ona görə də ona sənətdə boşluqlar yaranır. O ancaq məşhur olmağı fikirləşir. Qanca heç fikirləşmir. Fikirləşir və sənətdə boşluqlar yaranır. Meyl dolur ancaq ona oxumağa, oynamağa, 5 manat, 3 manat tutmağa, yəni xırda bir quruqları qeyb pul qazanmaq. Belə çıxır ki, sizdən sonra meyxana sənəti öləcək. İnşallah ki, elə bir insanlar var ki, bu gənclərin içində Gənclər də var, ellər ki, mən əvvələ bildim heç yoxdur. Bu son zamanlar bil ki, gəncləri görmürəm. Ki, oqtu an tələbələr də var onun içində. Mən də e, indi yama gənclərin təzəvi birçə növbə var ki, onlara baxanda görürsən ki, ölməyəcək inşallah. Amma bir dənə onlar da o çoxluğun içinə düşüb getməsinlər də, düşsələr o şeyə, o dalğaya düşüb getsələr heç nə, düşməsələr qalacaq. Amma düşsələr, hə, o meyxananc olacaq, oxumaq, oynamaq, nə bilmirsən, hansı şahlıqına girmək, bəkimadı götürdün, getdi, ömürsələm belə, elə. Hara gedək? Bilmirik hara gedirik. Bilmirik hansı qapını döyəcəyik və bir neçə saatdan sonra, dəqiqədən sonra hansı evdə oturub çay içəcəyi bunu bilmirik. E, Mehman dəfələrlə seçim etmisəm. Bu dəfə Bu dəfə o dəyə. Bəli, o qtay bu. Oktay. Bələ, oktay, hmm, nə, siz hara deyirsiz? Siz hara baxın hələ hazırda binəqədi yolunun üstündəyik. Kənd binəqədi. Sonra gəlir Mehdibad, sonra gəlir Fatimə, Pirşağ, üzo tərəfə saray, Novxanı, Novxanda bu yaxında olduğumuzdan Novxanıya gedə bilərik. Yəni ə, amma bu adı çəkdiyimiz çoxdan da olmuruq o kəndlərdə. Ürəyiniz hansı kəndi istəsək biz ora gedirik. Mən haranı gedirəm. Siz də saray. Büdəyin is haranı istəyir, ora amma seçmədə dayanda bir imkan ver. Əhli gedir binəgədə. Kənd binəgədə. Kənd binəgədə. Əlla kənd binəgədə. Kənd binəgədə əhli bizi gözləyir. Biz gəlirik. Oqtay Kəmi. Mehman Əhmədli və kim var? Kim yox komandası? Yolçu? Yolda Yolunda gəl. Yolçu? Yolunda gəl. Yolunda gəl. Çatdıq Binəqədiyə. Binəqədi 3-cü Mədən küçəsi. Burda küçələr belə enlidir, çox yaxşı <laughs> küçədir, xoşuma gəldi. Və başlayaq elə bu qapıdan. Başlayaq bu qapıdan, biz aşağı gedək. Hava sərinidir. Əsək gəzməli havadır. Bir Allah deyib qatı deyirəm. Ay ev yesin. kapını bağlıyoruz. Evet. Kapınızı açana. Salam aleyküm. Burada yaşırsınız. Yok. Ha, dedim belki burada yaşırsın. Ayda dayı salam. Olar yakınlaşım. Eğer olar. Birinci deyin adınız nedir? Adım Aliyev, Ali Sabır, Adım Rayon. Saçına. Nə gözəl, gözün aydın olsun. Ə, ol. e, torpaqlarımız da geri alınıb. İnşallah Ağdama gəzməyə gedəsən. İnşallah. E, evdə kim var, kim yox? Arvat var, arvatdan başqa kim olar iki nəfər. Bir arvatlı, bir mənəm. Deyək kimisə həll eləyə bilmərik o işi. <laughs> i̇ki tanınmış meyxana ustadı gəlib. Əlaq yaxşı, xoş gəliblər, gözümüzdə yeri var. Hə, gözəl. Əlləndə. Bir onda gəl bərabər Birdən xanım dedi ki, istəmirəm. A, yox, evin böyüyəm mən. Mən. Adı nədir xanımın? A, da sürmədir. Sürmə. Məndə mən böyüyəm. Deməli uşaqdır. Ük mən dedim, ondan oturub dururlar. Artıq. Gözəl. Elə olmalıdı. Əsl Azərbaycan ailəsi elə olmalıdı. Başqa cür ola da bilməz. Hə. Yox, problem deyil. Onlardan da çağırarıq, gələrlər. Gələrlər. Bir onda bir sürmə xanımla tanış olum. çağıranda necə nice çağırırsan Sürmə, ayrıdan abarçı. Çağıranda. O eşidir, psat kukhunuda da gələk. Goy ha çay yazadı, goy sonra gəl ha. Sürmə xanı. Sürmə xanım dəyirəm dəyişirəm. Ofis hər an qapını döyə bilərik <laughs> və <Ve> qonaq gəli. Az <laughs> senə qoy narahat olma. Səmirə xanım çay hazırlayır. Qonşu gəldi. Əli müəllimlə bərabər baxma sanı ilə həyətdə hazırlayırıq. E, Samovarınız var? Var, var, var. Samovar qaynar? Problemdə. Hə, e, və qonşular da kim gəldi, gəldi, gəlməyəndə canı sağ olsun və sən Ramin, gedirsən, qonaqlarımızı gətirirsən, gəlirsən. Get. Nə dey? Necə alətlər, meyxana sevərdilər, yoxsa belə meyxananı çox isteyəndilər, yoxsa e, belə, eee, bəlkəcə meyxana sevməzdilər. Bilmirəm, biz tanıyAllah təalamazd. Meyxana sevərdilərsə tanıyırlar yəqin, yani. amma belə ola bilər də. Hər cür olur. Ay salam əleykum, salam əleykum. Salam xoşluğunuz olsun. Siz gələsiniz ya Allah. Yani. Hə. Əli dayı, Əli dayı, keçin zəhmət olmasa, yavaş, samovar qaynadıram. Evet, Samovarsa. Hə, dey görüm kimlərdir. Pir Samirenin oxuyan. Ça indi bunları cüt ayırmaq olmurdu. O Pərviz Bülbüləy ilə Zada Türkanı bölməyən kimi. Bunu da Adı nədir? Oxtay. Amma onun quto yana var. Bu da Əhmədli, mehman. Hə. Hamımızın sevimlisi. Mən özüm meyxana həvəskaryam. O deyir, niyyətin ara mənzilin ora. Hə. Hoş gəlvlər. Səfa gətirir. Səfa gətirirlər. Hə. Hoş gəlmisiz. Keçin, keçin. ailəsinin qapısını döydük. Qapını üzümüzə evin sahibi Əli müəllim açdı. Sağ olsun. E, qapının ağzında bizim deyir, loru dildə desək, dayanmışdı e, və bizi dəvət etdi. Təşəkkür edirəm buna görə. Qonaqpərvərliyiniz üçün təşəkkür edirəm. Əli bəy evin sahibidir. Əli bəyin Hayat yoldaşı Sürme Hanım, Ay Sürme Hanım. Bəs gözünüzün sürmesi hanı. Ne evlendi piyazda koşalmış. Sürmeli Sürme Hanım. Sağ ol, sağ ol. <laughs> Necəsiz? Sağ ol, var ol. Hoş geldiniz hamınız. Bizim bu kapıya tesadüfen halda geldiniz. Bir de şad olduk. bilmedi halda. Yaxşı oldu da, yani sevindik geldiğinizde. Hele tesadüfü gelmişi artık samavır. qaynır, demə də qoymuşuq. Baxın, indi qəşəng bir çay, samovar çayı içəcəyisən. Kimsən? Sən kimsənsən? adın nədir? Qonşudur deyəsənə. Hə? Bax, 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 belə bax ora, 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 ora. Kameraya. Adın nədir? Vəfayi. Neçə yaşın var? 5. Necə oxuyursan? Yaxşı. Neçə alırsan? 5. 5, həmişə 5 alasan. E, e, bu üzbəyüs üz qonşu Evin gəlin idi, qonşuluqda qaynana göndərdi. Qaynana dedi ki, gəlin sən gedə hər qoyununun ifrar gəlinini göndərməsi. Dedi, qohumsunuz? Necə qohumsunuz? Adın nədir? Leylan. Leyla. Leyla, necə qohumsun? Yaxın qohumuq. Buyurun qızım, onların gəlinidir. Sizin qızınız? E, onların gəlinləri Moskvada yaşayırlar. Hə, hələ danışacaq. Görək, əli dayının əslında söyləmişdi bir qızı, bir oğlu var. Bir azdan yeni İki dız bir oğlan. Hətta. Allah xoşbaxt eləsin. Bir qonşudur. Bu da xanım qonşudur? Bəli. Siz də qonşusuzdayı? Qapı qonşuyum. Qapı qonşu. Xanımın adı nədir? Mahirə. Mahirə xanım. Nəvəsincdir? Yaman dillidir. Dillidir. Kim oxuyur? Atası. Ay dedim gəlinə, e, e, deyicək is gəlinə. Yo, yo, gəlin. <laughs> hə, sizin adınız nədir? Fərman. Fərman müəllim. Siz də xoş gəlmisiniz. Siz də xoş gəlmisiniz bütün başındakı yoldaşlarla. Aha. Ay fərman dayı, evdə gəlin, həyat yoldaşı yoxdumu? Oğul, qız. Oğul da var, 5 dənə oğul, 5 dənə uşaq var. 3 qız, 2 gədə, nə ölürəm bax belə hamısı var. Xan xanımınız varmı? Yox, rəhmətə gəç. Allah rəhmət eləsin. Deyirəm də olsaydı burada olardı. Ayı seçkirik eləməzdı. Təşəkkür edirəm və Bu evin kim var kim yox komandası ilə qonaqları dəyərli insanlar illərin peşəkar, sevimli televiziyadan siz hər, hər zaman görürsüz, görürsüz. Tanındılar, hər 한i də bir damğası var, e. Bilmirəm Oqtay, o, o, o damğa sənə necə təsir eləyir? Əli müəllim də dedi ki, Samirənin Oqtayı. Ay, mən onunla da, mən, <laughs> mən onunla, mən onu dedim. Salamlını. <laughs> bax nə deyirdilər. Loqta dinlər, oqta çamil dinlər. Salam atasız. Allah sizə varlıqınız. Nəmşə qapınıza xeyirli işlərə gələk. Çox gözəl, ha bu hava çox gözəl, sərinlik. İndi bir səma var sayədə içib məclisimizi davam edirik. Bilirsiniz də, meyxana ustadları çayxor olurlar. Ona görə də bir tez bazar dəmlədiyə çayımız. Dəmlədi çayımız. Və <laughs> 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 mehman Əhmədli, ee, sən də xoş gəldin. İlk təsiratlarını sən də bölüşəy mehman. Çox sağ olun. Ə, e, xoşam biz xoş gəldik. Həmvəliyəsi bizə çox xoş gəldi ki, bizi xoş qarşıladı. E, əslən Ağdamlıdılar ev yəsi, ağdamlılar da qonaq pərvər olurlar. Çox ağdamlılar qonaq olmuşuq. İnşallah ağdamda qəbul edəyəsiz bizi. Hə, amin. Gəldi eşidmiş ev yəsən bir oğul da var, 40 yaşında evlənmək istəmir, bitəyəndə oturub danışaraq görə onu da evləndirmək lazımdır. Eşi, yağın vaxt baxar bu velişə. Evlənmək lazımdır. Gələr toyva da gələrik, toyunda meyxana ilə bizdə idi inşallah. Adı nədir? Nicat, ay Nicat. Bu nədir? Atam Əli dayının şikayəti var ki, Nicat evlənmir. Niyə evlənmirsən? Evlən, belə sənətkarlar gəlsinə toyuna. İnşallah ayağımız düşərlə olsun e, və şirinliyini sürmək xam sizdən alacam. İnşallah. İnşallah. Bəli. Çayımız süzülür. Əli, e, siz əyləşinə. Gəlin iş görən yerdə sizin nə işiniz var orada? <laughs> gəlin iş görən yerdə. Hə. Bir də mənə diqqətin bax bu uşaq çəkdi, maşallah. 3 dəfə Zəhsman adındadır. Onun adı Rəfaildir. Əslində atası qazidir, veterandır, müharibə veteranıdır, ixtiyardır. Bu ə, ə, ikinci vətən. Hə, ikinci vətən. Hərbizə bətə, ixtiyardır qardaşımızdır. Burdan onu salamlayırıq. Alal -al olsun Azərbaycanın çöreyi sənə və maşallah uşaqdır sənə tələ qalmır. Yaman dilli dilavər uşaq. Hə, çox maşallah. Çörüşdə adını Meymənə fikirləşdi çəhrəsində ayır <laughs> ad deyəcək. Amma xeyr. Üşündə də içində dəyinicəyəm. Hə? Yani. Bizlə də bir yerdə danışır və yaxdan sakit eləyə bilərəm. O sağ olsun. Var. Hə? Ay Əli dayı, dediniz ki, meyxananı çox sevirəm mən. Dediniz ki, mənim yana həvəskar da daimi baxıram. Hər gün bir onların təzə hansının o kimliyindən asılı olmayaraq yani təzə olduqca bir-bir ardıcıl baxıram. Hə? YouTube kanalında hamsını. Hə, baxıram. elə əvvəldən, yox, cavan vaxtlarımda, 30-35 yaşlarımda marağım vardı. Allah rəhmet eləsin Rəmzi deyir, nə bilim. Ağaz, o birisi Ağasəlimdir. Ağa, hə. O onların vaxtından marağım var, indidən yox. Hmm. Çox sağ olsun. Bu da köhnə adamlardandır. O da biraz köhnə adamlardandır. Çünki bunları Azərbaycan xalqı çoxdan tanıyır də. Bu təzələr indi təzədir. Hamısı da özləri gözəl deyillər. Hamısı sevilir. Allah hamsının canın sağələsin. Balaları xoşbəxt olsun. Bunlar da bizim hem şey toylarımızda böyle göz kabağında, cemaat karşısında hem şeyle görüş. İnşallah. E, ee, iki kız evladınız var, bir oğlan. Kızları köçürtmüşsünüz mü? Kızlarımı size Kızımın biri Moskva'da olur. Bu birinin 23 yaşı var. O MGM'o da Lavrov'un mektəbində Moskva'da. Medalla orta mektəbi de kutarıb. Sonra İnstitutda qutardı, indi magistraturada qırmızı diplomundan gedir hal-hazırda. O ikinci nəvəm Həkimdə o da qırmızı diplomundan. Nə bilim belə. Burdayı da qızım kendən o başında olur. Bir dənə də nəvəm onda var. Hə indi onun biraz başı qarışıqdır, uşaq məktəbə var, ora gəlib çıxa bilməz və onca da gələ bilmədi. Bəlkə də zəhən vursaydınız gələrdi. Zə Tənbəllik edib zəhən məhdudiyyətənə e, görədir. Hə, birdən gəlmisən. Mən hə, bir e. saat ondan qabaq bilsəm dəyərdi məşə məktəbə qoyan kimi gəlib. Allah var etsin. Allah hə, o, ailənizi qodakı da bir oğuldu, bir ata, bir ana. Şükür Allah canımız sağdır. Heç kimə ehtiyacımız yoxdur. Bəli, hər ikisi təqaüd alırlar və təqaüdlərindən də dolanırlar. Bax bunu görsən mehman, evi görsən bu taxtadan. Işini. Hamsını, bəli, oğulun əl işidir, evi Baxın, qəşəng təmir edib. Azərbaycan gəribi zada. Görsən, amma hamsını ağ adamdan gətirmiş bu formanı. Biz də ağ adamda evlər həmişə belə tikilirdi üstü. Hə. Elə o formanda bax burda Xeyr, xeyrini görəsiniz. O gün olsun ki, bu piləkənlər var. O piləkənlərdən gəlin qalxsın. Amin. <laughs> İnşallah. Hə, çayımız da gəldi. Alqışlarla bir meyxanada gəlsin. Bu Lala xanımın soxaladır, işi bizi də qəbul etdi bu əli kişi. Lala xanım ay ev yiyəsi velleşi, Lala xanım ay ev yiyəsi velleşi, qismət oldu süzün ünvana gəldi, bu dəfə musiqi yox meyxana gəldi, bu dəfə musiqi yox meyxana gəldi. Ayıp yiyesi sizin ünvana geldi. Kısmet oldu sizin ünvana geldi. Kısmet oldu sizin... Yarı geldi sözlerini söyledi. Oktay kızın külü derdi iyiledi. Lale hanım sana teklif eyledi. Koşuldu Oktay da mehmana geldi. Koşuldu Oktay da mehmana geldi. Ay ev yiyesi ünvana geldi. Bu cüm Hanım meyhana geldi. Bu gün musiqi yox mehana gəldi qonaqları yan-yana əyləndirək həm də qonşuları da fərəhləndirək gün olsun ki nicatı da evləndirək görək ki gəlinlə yan-yana gəldi Göre ki gelinle ya, yana geldi. Ay evliyesi sizin ünvana geldi. Kısmet oldu sizin ünvana geldi. Gülüyoruz. Kısmet oldu sizin ünvana geldi. Kısmet. Kısmet sizin ünvana geldi. Hı, biz isterik mehmanı dinlendirek. Gelmiş ikse meclisi şenlendirek. Beli Nizat kardeşi evlendirek. Beli Nizat kardeşini evlendirek. bəlkə onda ruha qaynana gəldi bəlkə onda ruha qaynana gəldi ev yiyəsi süzün ünvanına gəldi bu gün musiqi yox mehana gəldi bu gün musiqi yox mehana gəldi bəndə olan uzun sözün qısasıdır aləmə yaylan səsidir sədasıdır rəfail də bizim qazi balasıdır Bizim bu Rəfail Qazi balasıdır, atası Fəxr Azərbaycanə gəldi. Atası Fəxr Azərbaycanə gəldi, ixtiyarın adı hər yana gəldi. Təlik görək bu balacığı yanar olsun. İnsan istəyir ki, bəxtiyar olsun. İxtiyar kəgəş görək var olsun. Geyiq qan Yevkan... durdu düşmana geldi. Cehdi kanut durdu düşmana geldi. Cehdi kan durdu düşmana geldi. Ayıb yesi süzün ünvana geldi. Bu cum musiki yok meyhana geldi. Bu cum musiki yok meyhana geldi. Belleşin devam edir dalı. Budur bunun kaydası hem minvali. Fərman kişi məhəllənin ağsaqqalı, hamı o verdiyi fərmana gəldi. Hamı o verdiyi fərmana gəldi. Bu dəfə musiqi yox, meyxana gəldi. Bu dəfə musiqi yox, meyxana gəldi. Ay əbi əsi Suzun unvana gəldi. Ay, gün yaxşı söhbət eylə. Hər nə varsa yaxşı niyyət eylə. ...eli kişi komşuları davet eyledi... ...komşular da durdu yan yana geldi... ...komşular da durdu yan yana geldi... Evi... ...kısmet oldu sizin ünvana geldi... ...kısmet oldu sizin ünvana geldi... ...eli kişi gönderdi bizim payımız, ...hem apardı düzgün hakkı sayımızı... ...sürme hanım da demledi çayımızı... ...meclis yavaş yavaş sehmana geldi... Nəticəsi yavaş yavaş səhmana gəldi. Viyəsi sizin ünvanına gəldi. Qismət oldu sizin ünvanına gəldi. Qismət oldu sizin ünvanına gəldi. Əli kişi də meyxana gəldi. Gəldi deməli, xoş gəldilər. Hə? Xoş gəldilər. Sağ olsunlar. Çox razıyıq. Həm çəkilişdən, həmi bu bizim qonaqlardan. Allah hamınızdan razı olsun. Halal halal xoşunuza olsun. Halal halal xoşunuza. Bu Rafaelə yaxınlaşmaq istəyirəm balamıza. Ay Rafael, sən böyüyəndə kim olacaqsan? Polis. Ay məşallah. Polis olmaq istəyir. Afərin sənə, afərin sənə. Ona görə yaxşı oxumalısan. Sən bilirsən də polis olmaq üçün idmana da getməlisən. Hə, idmana da gedirəm. Hansı növünə gedirsən idmanına? Karateyə. Oo, karate. Kataları bilirsen mi? Altı, yaş olsun ben de gelirim. Ne renk kemer almışsan artık? Var mı kemerin? Hele teze gelir. Hele ki yoktu kemerim. İnşallah o da olar. İnşallah ah kemerle başlayarsan, qara kemerle bitirersen. Bilirsen de sonuncu qara kemer olur. E, olsun inşallah. Evdar hanımsız? Bəli. Masamızın ağsaqqalı. <laughs> Neçə ildir binəqəddə yaşayırsınız? 63-cü ildən. Baqdan görürəm ki, nəsə fikrin bu güllərdədir. Bu gülü niyə dərdin ay? Güllü dərəllər iyidir. Il, İyiləməyim bə. Hə, indi 2 də, Elciminün qeşəni. 2 dəcüz. Yo, eşitdim bayaq dərəndə dedim bunu aparıb əkəcəm. Bəli, bəli, əkəcəm. Eləcə deməkdiisinlər bu nə kain Allah canınızı sələməsin. <laughs> <laughs> o mən bir e, şey mən qeyd. Güzel leksiyalarım var. Bəli, elə onu söyləyəcəydim ki, əziz dəyərli tamaşaçılar, e, Oktayı tanıyanlar getdicə əgər o insanla e, tanışlığınız olarsa, çox maraqlı bir insandır. Kitab sevir, kitab oxuyur. E, deyir, evdə ümumiyyətlə bütün evim e, güllərlən toludu özüm əkirəm, özüm baxıram, özüm qulluq edirəm və çox sevirəm heyvan heyvanlar aləminə. Hansı heyvanları saxlayırsan evdə? Hələ azdır, çuçuqsu saxlayıram, amma üvlülü, xam yaq, xam milyonlu etdizə canavar da belə saxla. Mən elə deyirəm ki, hətta canavar saxlayıb evdə. Üvdün içə saxlamasa. Necə balkonda, demə, mehmanla Danışçı nə barədə bu bir xatirəsi var məhmanəsinə? Amma yaxşı o xatirəni məhman danışar. Nöldü canavarın axı? Həmən canı bıraxdım getdim. Bezdi bunlar. Ara. Bu biraz məşiyə məşiyə. Canavar bu nənə ilə qarşı. Bəs yaxşı bu canavarı hardan götürmüşdün? Şamax ilə vermişdi. Bir ovçu dostumuz var, o vermişdi mənə. Deyirəm o 100% sənə verəndə təxribat aparır be. O, onun fikri başqa. Mən o heyvanı çox sevirəm o, hətta artıq o O, mən maraq dairəm, de marağımda olan bir heyvan, onun xarakteri digər heyvanlardan çox fərqlidir deyə. Həm də tük stoğzası var da ondan bizim axı şimvallıq olaraq qurç, bizim mərd diçi xarakteri daşıyan bir heyvanı. Mənim də e, marağım bu zəlbəri amma hər halda onu təbiətə buraxmaq lazımdır. Ürəyin ağrıyır onu buraxandan sonra. E, keçən özünə gəlmədi. Buraya gəldə canavarın canı qətildi. <laughs> Qətirəm <laughs> var o canavarla. Canavar dala baxmadan qaçdı bu nə ilə. Bir dəfə orucluq ayı idi. Mən e, gəldim Oqtay idi, müftü, canavar ordada deyir ha dedim gəlin biraz yemək zəfət gətirmə. Birəs bu da aldım, girdim dükanına canavarım. Gət Oqtay <laughs> dedi ki, əs mənə iftar vermir axşamı. <laughs> canavar ara canavar ara dey bud gətirir nə verdim canavarım gördün bu bir biş nəfər dedi ki Məhəldəzad sən olanda canavarım başın buraxsın bilikimizə qapacaq Məhəldəzad da A, üstənilətdə canavar buraxdıq, getdi də. Yaxşı. E ona ürək lazımdı. Canavarı evdə saxlamağa ürək lazımdı. Yəni mən bunu əslində bilmirdim. Efridə də eşitməmişdim. Bəlkə də demisən efridə, mən bilmirdim. Amma ona böyük ürək, yaxşı ki buraxmısan. <laughs> nə bu addə evinizdə canavar, şir, pələng saxlayasınız. Hə, bəli, o vəhşi heyvandır da. Vəhşi heyvan hər an nə edə bilər. Bəli, həm əyilləşdirə bilər. Canavar. Ay, Əli, Əli dayı. Burada bir dənə şey deyim. Yaxınlaşıram mehman. Sadəcə eldaya bir sual verirəm. Ay eldaya, maşallah, həyatım var, toyuq, cücə falan yoxdur, heç nə saxlamırsan evdə? Burada nə toyuq, cücə saxlamaq? Hə, yox, yerimi seylə yikə dəyil, elə burda özüm üçün yaşayıram. Üzünə demək olmasın, birdən paxıllıqım tutur. Deyirəm mə, orada mən indi sürü ilə toyuq, cücə saxlayaram. Nə bilim, qaz, ördək, bişik. Nə işində həyatınızı? Nə işin, de, <gülüyor> <gülüyor> o sizə versin ətini, siz donan. <laughs> yox, elə yaxşı qonşudur. Məsəl üçün mənim qonşularım hamısı yaxşı qonşulardı. Məsələn evimizin qapısının məsəl bu yaxınlarda Rusiyaya toyə getmişdik onun qardaş uşaqlarını. Evə açarın qonşuya verdik də bu boy demir. Kit çıxdıq getdik. Yəni biz qonşular bir-birimizə arxa dura, mərhubanaq, bir-birimizin evimiz nəzarətə saxlayırıq da bir yerə gəlib eləndik ki, hə bu evdə yoxdu. O mədə bu bütün Bakı kəndlərində o adətdir. Hələ də qalır, çox xoşdur. Doğrudan da ki, o evin qapısına açarını indi qonşu edə, o qorxursa nə xodur? Açıq ətrafədə ki, şəhərdə heç kəsə evin açarını vermirsən. Baya. Amma Bakı kəndlər, rayonlarda hələ də o adət qorunub saxlanılır. Nə gözəl, nə xoş. Ən maraqlı qonşuluqda olan hallardan biri də çox sevirdim mən onu. O vaxtlar körpə idim, nənə-babamdan belə görmüşdüm. Ə hər hansı bir yeməyi, iyi yemək, yəni bişərsə evdə, məsələ aşsüzlərdi, dolma bişəndə o iyi çıxırdı deyən bir qap qonşuya da verirlərdi. Amma bax o adət-ənənə nədənsə indi yoxdur qonşular arasında. Zə o psixoloq stilinə çıxadır acıq ver məndə ki məndəki və başqa səndə yoxdur. Belə şeylər də olar məndə. Təəssüflər olsun ki, getdikcə o adətənələ itir. Ə, amma yaxşı qonşular yenə də var olsun. Var, evet, var, yaxşı qonşular yenə də var. Burda həyat mağar toyları olurmu? Qabaq olurdu, indi yoxdur. İndi başlayaq. Yox. Kəndin özündə olur ki. Yox da indi... olmaz. O kimdir? Hə. Nəniyib Neyi, Sürməxanım Subay oğlunun şəklini gətirib. Nə olar göstərim bəlkə bəyənən olar kimsə mənim oğluma gələr. Kimin xışıb baxım bir sizə. Atas yo atasına. Atasının. Deyər igid oğul dayısına bənzər. Xanım xatın qız bibisinə. Bibi varmı? 4 baldız varmı? Hə 4 dənə. Bax bəlkə tanıyəyirik. Bax bir bax. Neçə baldızlarınız olub? Yaxşı, yaxşı. Sizə yaxşıdılar. Bir qayınım var, 4 baldızım olub. Bunu evləndirmək lazımdır. Təcili, hə? <laughs> 2025-ci il. 2025 maşallah. 2025. Özdə əlləri qızıldı. Nicatında. Görünnələr yaradır. Əl işləridir, maşallah. İşi var, gücü var, evi var. Ev yanı, inşallah ki, bura gəlin gəlsə bura gəlir də. İnşallah evi var, eşi var. Bir qız tapmaq qalıb. Yenə də deyirəm mən inanıram ki bizim Oqtayın mehmanın ayağı çox yüngül olacaq, düşərlə olacaq. Gələn il bu vaxt elə artıq burada gəlin olacaq. Rafael sevdiyi heyvanların adını söyləmək istəyir. Hə Rafael, hansı heyvanları xoşdurusan? Məmun. Aha. Sısba. Aha. İt. Aha. Tər. Çiş. Aha. Birdə birdə şir. O, deməli it, pişi, şir, tsıpağa və meymun. Bu beş-beş heyvan, onun sevdiyi heyvandır. Bəs evdə hansını saxlayırsan? Evdə hansı heyvan var səndə? Təşbiri yoxdur. Şir var idi. Heç biri yoxdur. Heç biri yoxdur. <laughs> Heç biri yoxdur. <laughs> Heç biri yoxdur. Ay yoxdur bay bəy. Bir baxışla insana nə deməyə olar? Çox şey deməyə olar. o kadar şey demem sadece olarak karşı baktığın adam onu başa düşebilirse sükutun da dili var, sükutun da nermesi var. Her şeyin öz ehli var. Neyin ki bakışla, öyle olur ki bir Kur'anlık söz deysen o başa düşmür. Öyle olur ki bir cedene de bakırsan, ben Demek ehli da onun sözün ehli olmalı. Hə. O vaxtı bizim anamız, Allah dünyadan keçən analara rəhmət, qalanlara can sağlığı versin. Rəhmətli anam yetərdi ki, bir göz ağartsın. O saat bilirdi ki, o Neyi insan nə, nə, nə deməyə istir və biz nəin əməliyi. Özümüzü yığışdırırdıq. Amma indiki uşaqlara göz, qaş nədir? Hətta belə söz də deyirsən çatmır. Yavaş-yavaş gəlib çatırıq verilişimizin sonuna. Nə xoş oldu. Əli bəy, çox sağ olun. Allah qapınızı hər zaman xeyirə açsın. Bu həyətdə oğlunuzun nicatın toyuna edəsiniz. Bəli, düşəcəy insallah. Bilirəm ki, hə, insallah o da olacaq. O da olacaq. Yaxşı düşünək ki, yaxşı olsun hər şey. Var olasın. Çox sağ olun və mən istərdim ki, elə ev sahibi olaraq ə, həm verilişimizə, həm qonaqlarımıza bir ürək sözlərinizi söyləyim. Mən hamınıza təşəkkür edirəm. <coughs> Siz ki sayif Mənim qapımı açdınız, ay vəsiyə mənim qapımı döydünüz. Mən çox fəxr elidirəm. Və hamınıza xoş gəldiniz deyirəm. Sağ olun. Allah köməyiniz olsun. Allah sizi var eləsin. Çox sağ olun. Daha xoş gəlmisin. Çox sağ olun. Həm xoş gəldik, artıq xoş gedirik. Çox şükür olsun ki gözəl bir veriliş. Bəli. Toya gələcək, danışmışıq insan. Amin. Amin. İnşallah ki necə ki əli dahi öz ə qız nəvələri haqqında belə ürəklə ağız dolu danışır. O gün olsun oğul nəvələri haqqında belə danışsın. Amin. İnşallah. Ya. İnşallah Oqtay ilə də sən övladların üçün edəsən o toydan inşallah. Çünki bir göz qırpımında övladlar böyüyür. Baxırsan ki, artıq evlilik, ailə qurmaq vaxtıdır. Hər kəsin balası xoşbəxt olsun. Çünki hər kəs hər bir ata-ana övladını əzab, əziyyətlə sevə-sevə böyüdür. Allah hər birini saxlasın. Və mən istərdim ki, elə sonda sağollaşım, gələn həftə görüşmək ümidi ilə səyləyirəm. Amma gələn həftə hansı qapıda olacaq, kimin qapısını döyəcəyini bilmirəm. Hər həftə bizi izləyin ki, ağyəh olasınız və sonda bir canlı-canlı yenə meyxana gəlsin. Hmm. Ev yəsi etdi, maraq sağ olsun. Razı qaldı, dedi ki, qonaq sağ olsun. Razı qaldı, dedi ki, qonaq sağ olsun. Ev yəsi etdi, maraq sağ olsun. Ondan razı qaldı, qonaq sağ olsun. Ondan razı qaldı, qonaq sağ olsun. Ondan razı qaldı, qonaq sağ olsun. Ev yesi etmir aksa olsun. Ev yesi etmir aksa olsun. Ev yesi etmir aksa olsun. Həlı e xanım dostları sağ solunda görünməmişə olsun küçik qolunda. İxtiyar vuruşub ki vətən yolunda, ixtiyar vuruşub ki vətən yolunda milləti sağ və bu uşaq sağ olsun. Həm milləti, həm bu uşaq sağ olsun. Eviyesi dimarak sağ olsun. Derdi ve derman eliyek. Her ne değilse bize evan eliyek. Her ne değilse bize mehman eliyek. Gerek canı ve için kurban öleyim. Eş biz olmayak Karabağ sağ olsun. Eş biz olmayak Karabağ sağ olsun. Ebiyesi etti marak sağ olsun. Ebiyesi etti marak sağ olsun. Hmm. etti marak sağ olsun. Ebiyesi etti marak sağ olsun. Ebiyesi etti marak sağ olsun. Danışmıram millete imkanımdan... Danışmıra millətə imkanımdan keçən qəmli an ya da xoş anımdan nə var növ ç demirsən Lala xanımdan onun da olsun canı sağ sal olsun Onun da olsun, canı sağ sağ olsun. Məndə sözüm gərək gələ canımdan, meyxana aslı dürd damar qanımdan. Mən nə deyim axı ah, Lalə xanımdan. Özü gözəldir Lalə yanaq sağ olsun. Elə buzğun Lalə yanaq sağ olsun. Sağ olsun, Evliyasi, var olsun, axşam olsun, eviyəsi, etimaraq sağ olsun. <laughs> <Evliyasi, gülüyor> Təşəkkürlər və alqışlarla <laughs> salamat qalın. <laughs>